Heydər Əliyev fondu da bilsin ki, əgər birdən onlar müalicəni hansısa mərhələdəsə dayandırmaq istəsələr, bu o demək deyil ki, dərhal müalicə dayanacaq, müəyyən bir rezerv olacaq, sonra biz yenidən xalqımıza üst tutacağıq və Oktay bəyi biz həyatını pula görə təhlükəyə atmayacaq. Bugün müsavatın qərargahında Rüfət Səfərovun təşəbbüsü ilə hüquq müdafiəçisi Oktay Gülalıyev üçün dəstək marafonu keçirilib. Marafonda AXÇP Müsavat Partiyasının rəhbərliyi, Adayır Hərəkatının sədri Quba Dibadoğlu və digər müxalif fəallar iştirak ediblər. Bu marafon vasitəsilə toplanan vəsait bu ağır şəraitdə həyatının elə ağır vəziyyətində olan bir şəxsin müalicəsi üçün yetərli olmaya da bilər, amma bu, Azərbaycan cəmiyyətinin, Azərbaycan siyasi qüvvələrinin, ölkə ictimaiyyətinin Oktay Gülalıyevə, onun səhhəti ilə bağlı olan məsələyə münasibətin göstəricisidir. Ona görə ilk növbədə bu marafonun keçirilməsini təşkil edənlərə təşəkkürümü bildirirəm. Bundan sonra da Müsavat Partiyası olaraq biz Oktay Gülalıyevin səhhəti ilə bağlı, eyni zamanda onun rəhbərliyi etdiyi təşkilatın bundan sonraki fəaliyyətinin normal şəkildə aparılması ilə əlaqədar Müsavat Partiyasından asılı olan bütün işləri görməyə hazırıq. Bundan sonra da görəcəyik. Ola bilsin ki, mən yaxın zamanlarda Türkiyəyə səfər etdim. Əgər ora səfər edəcəmsə, çalışacağam ki, Oktay Gülalıyevin o müalicə olunduğu yerə də gedim, onunla da görüşüm, onun səhhəti, onun sağalma perspektivləri və digər məsələlərlə əlaqədar da maraqlanıb. Mən inanıram ki, biz bunu bacaracağıq, Oktay bəyə sahib çıxacağıq. Dünən də optimist bir xəbər yayılıb, Turan İnformasiya Agentliyinin xəbəri ki, Oktay bəydə xırda da olsa müsbət bir səhhətində irəliləyiş var. Milyonlarla insanın duaları Oktay bəyləndir. İnşallah Allah da lütf eləyər, bütün həyatını əzilən insanlara kömək olmaq üçün həsr eləyən Oktay bəyə şəfa verər. Bizim hamımızın arzumuz, diləyimiz bundan ibarətdir. Azərbaycan cəmiyyətinə bugünə qədər Oktay bəyi diqqətdə saxladığına görə təşəkkür eləyirəm. Azərbaycan mətbuatına təşəkkür eləyirəm və istəyirəm ki, Oktay bəy inşallah Allahın köməkliyi ilə ayağa qalxana qədər bir gündə bizim yadımızdan çıxmasın. Hamılıqla səfərbər olmalıyıq. Əlbəttə, bugünkü marafonda onun adına açılmış hesablarda toplanan pullar onun hələlik müalicə xərcini ödəməyə yetərli deyil. Amma burada məqsəd odur ki, bir rezerv yaransın ailənin adına. Bir rezerv yaransın. Azərbaycanda insan hüquqları müdafiəsi sahəsində Oktay bəyin fəaliyyəti tamamilə fərqli bir fəaliyyət idi. Ən çətin, ən mürəkkəb, ən problemli, ən təhlükəli mövzulara girişib hər zaman. Və hər zamanda son imkana qədər həmin mövzuları qabardıb, insan hüquqlarını qoruyub, ağır vəziyyətdə olan insanları tam şəkildə müdafiə edirdi. Dəyərli bir insanımızdır və ona görə də onun səhhəti hamımızı narahat edir. Biz Oktay bəy həm də Azərbaycanda bir şəffaflığın cançısı, həmişə Azərbaycanda ictimai vəsaitlərin qorunması uğrunda bir mübariz vətəndaş cəmiyyəti təmsilçisi kimi tanıyırıq və biz bərabər olaraq uzun illərdir bir yerdə çalışmışıq və ümid edirəm ki, bundan sonra da çalışacağıq, Oktay bəy sağalacaq və Oktay bəy bizim sıralarımızda öz mübarizəsini davam etdirəcək. Həqiqətən Oktay bəyin gördüyü işlərə çox müxtəlif səviyyələrdə dəyər verməyə ehtiyac yaranıbdır və düşünürəm ki, bu marafon da Oktay bəyin gördüyü işlərin dəyərinin çox cüzi bir hissəsidir. Yəni biz burada etdiklərimizlə düşünmürük ki, Oktay bəyin bütün mövcud olan maliyyə, maddi təminatı üçün şərait yaradırıq. Amma sizlərin burada olması həm mətbuatın, həm siyasilərin, həm də ki, vətəndaş cəmiyyəti təmsilçilərinin bu marafona qoşulması özü bir yaxşı örnəkdir, yaxşı bir nümunədir.